mənim uşağımın abidəsinə su çəkilişi dayandırılıb, yəni müraciət eləmişik. Hələ bir nəticəsi yoxdur. Sabirabad rayonu Qaralar kəndindən 44 günlük vətən müharibəsi şəhidi Balakiyev Zaminin anası şəhid oğlu üçün öz vəsaiti hesabına tikdirdiyi abidənin su ilə təmin olunmasını istəyir. Sabirabad rayonunun icra hakimiyyətinə və bələdiyyə qurumuna dəfələrlə müraciət edən ana su verilişi təmin olunmadığı üçün tikintinin yarım qaldığını bildirir. Sabirabad rayonu icra başçısı Siraqəddin Cabbarovu şəhid anasının bu istəyini dinləməyə dəvət edir və icra hakimiyyətinin də mövqeyini işıqlandırmağa hazır olduğumuzu bildiririk. Mən Balakiyev Zaminin anasıyam, şəhid. Mən 2019-cu ilin aprelin 27-sindən balama əskərə və xidmətə əskər yola salmışam. 2020-ci ilin sentyabrın 27-sində Müzəffər ordumuzun alı başkomandanı sərəncamına əsasən 44 günlük müharibənin başlanmasına əlaqədar birbaşa Tərtər rayonunun hərbi hissəsindən müharibəyə iştirakçısı olub. Bəli, mən oradan Qovşanın azadlığı uğrunda, Laçın azadlığı uğrunda, vətən uğrunda medallar ilə təltif olunub. Oktyabrın 10-da erməni faşizmin atdığı snayper gülləsindən başından zədə almış, 5 ay Bakı şəhərində, nevroloq cərrah xəstəxanasında 5 ay müddət koma şəraitində yaşayıb qalmışdır. 8 mart günündə anasına hədiyə gəlmişdir. Şəhadətə yüksəlmişdir. Mən bugünkü gündə də öz oğlumla fəxr edirəm. Fəxr edirəm ki, 44 günlük müharibədə onların, təkcə mənim oğlumun yox, evladımdan danışmıram. 3000 şəhidimizin yediyindən, mərdliyindən danışıram. Birinci Qarabağ müharibəsində o torpaqlarımızın geridə alınmamasının nəticəsi bu olur. Bəli, 44 günlük müharibənin bu 3000 şəhidin qanı canı, qazilərimizin qanı canı bahasına o torpaqlarımız geri qayıtdı. Mən şəhid anası kimi bütün şəhid valideynlərinə Allahdan səbir diləyirəm. Qaldı ki, problemimizi hər yerdə də deyə bilirik. Vallahi yerinə yetirən də olur, yetirməyən də olur. Dövlətimizdə narazılığım yoxdur. Hal-hazırda bir şəhid anası kimi yoxdur. Mənim dövlətim mənim uşağıma verdiyi haqqı tələb edirəm. Onların haqqı yerdə batmasın. Onları mən bir ana kimi deyirəm. Mən də qürur duyarım. Hər yerdə bütün şəhidlərin adları, sanları ucalsın. Mənim özümün aprelin 27-sində bu yaxınlarda uşağımın ad günü olacaq. Abidəni hazırlatmışıq. İkincisi yarımçıq qalıb. Yəni məmurlara da xəbərdarlıq etmişəm. Mənim uşağımın abidəsinə su çəkilişi dayandırılıb. Yəni müraciət eləmişik. Hələ bir nəticəsi yoxdur. Aprelin də 27-si yaxınlaşır. Mən bir ana kimi də bəlkə də baxıb fikirləşələr. Özlərim bizim yerimizə qoysunlar, görsünlər ki, bizlər nələr çəkirik. Mənim də uşağımın haqqı yerinə yetirilsə, bəlkə də belə bir əzab-əziyyət çəkmərəm. Bəli, istəyirəm ki, o uşağımın orada bulağı hazır olsun, su çəkilsin. Mən də istəyirəm ki, dövlətimizin uşaqlarımıza verdiyi haqq yerdə batmasın. Bələdiyyəyə də xəbərdarlıq eləmişəm, icraya da xəbərdarlıq eləmişəm rayon. Qaldı ki, abidənin arxa hissəsindən 40 metrlik məsafədən analiyinə gedir, su kanalı gedir. Yəni ki, oradan o suyun çəkilişinin niyə bərpa olunması ləngidilir, mən də bilmirəm. Mənə 2 kilometr, 3 kilometr məsafədən su gətirmək istəyirlər. O da ki, yüksək vəsait tələb edir. O suya da karantin vermirlər ki, o su orada həmişəlik olacaq, olmayacaq. Mən də deyirəm, yəni ki, məmurlardan kimin gücü çatırsa, bana yardım eləsin, bircə tələbim o da, o bulağın suya təmin olunsun.